Avropa İttifaqı koronavirus pandemiyası dövründə tibbi ləvazimatların ixalına vergi və rüsumları ləğv edib. Bunu Avropa Komissiyasının rəhbəri Ursula von der Leyen deyib. O bildirib ki, tibbi ləvazimatlarına böyük tələbat yarandığı üçün qiymətlər qəbul olunan səviyyədə qalmalıdır. Xəstəxanalar, həkimlər, tibbi işçiləri bu ləvazimatlara böyük ehtiyac duyur. Qiymətlərin eyni səviyyədə qalmasını təmin etmək üçün biz koronavirus böhranı müddətində Avropa İttifaqına tibbi ləvazimatların ixalına görə vergi və rüsum almayacağıq. Biz tibbi işçilərini dəstəkləmək üçün əlimizdən gələni edirik deyə Ursula von der Leyen qeyd edib.